Əziz tamaşaçılar, proqramımız davam edir və biz istəyirik ki, Talış dilində bir... buyurun qızlar, təşəkkür edirik. Əyləşiblər siz yerlərinizdə. Ona görə də Cavad müəllim, biz Cavad sizi burada dəvət edirik. Cavad Rəcəbov bizimlə bugün birlikdədir. Gəlin Cavad müəllimi alqışlayaq. O da bizim gözəl bölgələrimizdən biri olan elə Lənkəran bölgəsində, Lənkəran rayonundandır. Cavad müəllim yaxınlaşsın bizim yanımıza. Xoş gördük sizi. Xoş gəlmişsiniz Cavad müəllim. Xoş gördük. Bayramınız mübarək demək istəyirik. Sizlə bir yerdə. Elə bizlə bir yerdə. Cavad müəllim belə görünür ki, öz bayram təbrikini öz ifası ilə çatdıracaq, canlı bir ifa olacaq. Tanış dilində, elə deyilmi Cavad müəllim? Hər halda belə olar. Laf yaxşı, biz sizi alqışlayırıq. Sağ olun. Təşəkkür edirik sizə. Buyurun, əyləşin. Çox sağ olun, Cavad müəllim. Təşəkkür edirik. Çox sağ olun. Alqışlayaq Cavad müəllimi bir daha.